Bir dəfə deyirəm, qoyun növbəsində idim. Kirli əlifbası ilə bir kitab, köhnə kitab rast oldu. Açdım. Həqiqətən ikinci vərəqində gördüm yazılıb ki, dünyada ən xoşbəxt insan söz xəzinəsi olan insanlardır. Lakin indi hamımız bura yığışmışıq. Çalışır hərə özünün mövqeyindən, öz nə tərdim normativindən çıxış eləyərək həyat problemini qabartmağa çalışır. Amma əslində hər kəs istəsə öz ailə büdcəsini, öz kitab, hesab kitabını elə qurar ki, onun nə deputatdan, nə prezidentdən asılılığı olmaz. Eləcə də biri onun mənəm. Ona görə bunu deyirəm. Qaldı ki, mən deputatların hansısa bir köməkliyinə görə heç vaxt belə deyək. Mən bilirəm ki, onların dərəcəsi hara qədər. Əsas məsələ odur ki, o Məhəmməd Ali Məhəmməd buyurub, beşikdən qəbr evinə qədər oxumaq. Yəni, Leylin tərbiyəsində görmüşük, oxumaq, oxumaq, yenə də oxumaq. Razı müəllimin həmişə mən o çıxışlarına, o siyasi icmalçılarla, o professorlarla, o dönə-dönə özür istəyirəm, insanlığımıza kənar o at ki, çapışır görsən, cəhd eləyir ki, bir-birini keçməyə. Mən həmişə fikir verirəm, razı müəllim çalışır ki, həm fikir olsa da qeyri-həm fikir formada onlarla yarışır, hətta onları ötməyə cəhd eləyir. Həmişə onda mən o qədər sevinirəm, Allah bilir ki, mən hansı qürur hissini keçirirəm. Razı müəllim, o köməklilər hamı deyir öz yerində. Çalışın ki, elimizi, bilgimizi, o Məhəmməd Ali Məhəmməd sona qədər o, nə tərdim, mütaliələrinizi artırın, dövlətə, belə deyək, o nə tərdim, o maddələrə, o məsələn, normativlərə köməkliyiniz dəyilsin, dövlət səviyyəsində inkişaf olsun. Qaldı ki, indi yazıqlarım çoxdur, amma hamımız burada imişli olduğumuza görə çoxdan yazmışam. Bunu mən toyda, İskəndər Həmidov toyda çıxdı, Azərbaycanı bölgələrə böldü. Bundan Allah elə ki, sonra sözü mənə verdilər. Şifahi sözlərimi dedim, Gül ağanın oğlunun kiçik toyunda, İskəndər Həmidov rəhmətli idi orada idi. Çıxdım, şifahi çıxışımı elədim, xeyli hissəsi Qarabağlı idi, əl çaldılar belə. Dedim, məkanın imişli, mərkəzim Bakı, baldan da şirindir, torpağı daşı, dostluğa sadiqdir, hər vətəndaşı, dahilər yetirən Azərbaycanın, heç əsik olmasın varı dövləti, ucalsın göylərə şanı şöhrəti, bütün dünya sevsin bizim milləti, baş əysin önündə Azərbaycanın, qayıtsın geriyə 12 rayonum, şırşır bulaqlardan mən içim doyum, gözəl Qarabağda bitsin bu ömür yolum, gül açsın çiçəyi Azərbaycanın. Kösərəm, ürəyim vətənə bağlı, olmasın xalqımın sinəsi dağlı, Borçalı, Naxçıvan, ya Qarabağlı, əziz övladıdır Azərbaycanın, yaşasın bütöv Azərbaycan. Mən bunu dedim, əl çaldılar, bu sonra gəldi, əlim qoydu mənim çiynimə, açdırı çıxarşı. Dedim, mən bilirəm, siz Kəlbəcərisiniz, Aşıq Şəmşirin yerisisiniz, Kürtsiniz. Azərbaycan yumru boyda dövlətdir. Səhər-səhər onda da torpaqlar alınmamışdır. Bu başından minsən, o başına çatar. Dedim, ürək ölçən aparatı olar, ürəkləri ölçək. Görək ki, mən daha çox o torpaqlara yanıram. Yoxsa siz bu milləti bölgələrə bölmək lazımdır. Bu millət yumru kimi kiçik dövlətdir, bir olmalıdır. Allah hamımıza can sağlığı. Razı müəllim, mən yenə də deyirəm, mənim sizdən heç bir təmənnəm yoxdur. Ancaq savad uzartırım, qanun vericiliyi də möhkəm dayanım. O ki, gedirsiniz o qəbrəstanlığa, belə-belə. Ürəyimdə deyirəm Allah, indi bu qaydanda bir nəsə bir xəsarət yedirəcək. Müəyyən çevrələr var, xoşuna gəlməyən, hansı bir nazirliklərəsə xoş getməyən məqamları siz orada açıqlayırsınız. Orada deyirsiniz ki, görün 65-dən yuxarı burada kimdir ölən? Bu pensiyanı vaxtında verin də, bu yazıqlar alsın. Tək o sizin bəsiniz, o sevgi sizə bəs, bunu mən deyirəm.